Bildiyiniz kimi son günlər sosial şəbəkələrdə əsas müzakirə olunan məsələlərdən biri də Mərkəzi Banka tikiləcək 450 milyon manata başa gəlinəsi bir bina layihəsidir. Bu cəmiyyətə bir xeyli narazılığa səbəb olur və indiki məqamda buna ehtiyac var idi mi? Dövlət büdcəsindən 450 milyon manatın bir binaya ayrılmasına və sizin münasibətiniz necədir? Mən bir mənalı şəkildə bunu eləyirəm. Mən bir dəfə parlamentdə bu məsələ bağlı olaraq orada məsələ qaldırmışdım ki, dövlət əmlakını avanturist layihələrə xərcləmək olmaz. O zaman da xeyli dövlət əmlakı avanturist layihələri vermişdi və xatırlayırsınız da beynəlxalq fondla bağlı olaraq məsələ qaldıranda xeyli ortaya məsələlər çıxdı. Mən onun tərəfdarı idim ki, dərhal səbəbkarlar həbs olunmalıdır və bu əmlak müsadirə olunmalıdır, tapılmalıdır və vəsait Azərbaycana qaytarılmalıdır. Azərbaycanın bir xeyli pul xərcləməli yerləri var. Sosial məsələləri qoyuram bir tərəfə, hərbi məsələlər və s. bağlı olaraq da. O zamandan bu məsələ üstündəyim ki, biz qənaət edən bir dövlət kimi davranmalıyıq. Hər qəlbimizin qənaətini güdməliyik. Mən hətta bəzi şəhərlərdə izə başlıqları qoyurlar. Səkiləri gəlir sökün, özünün istehsal səki var, başqa səki qoyurlar. Bu ağa sərkətdir də. Və yaxud da mən Hacı Vallanı tənqid eləmişdim ki, o villalar tikilmişdi. Toy bayramından gedib onlar sökdürsün. Bu nə qədər ağıllı hərəkətdir. Bu qalsın müsadirə elə, ver uşaq bağçası olsun, yetimlər evi olsun, şəhidlərə ver, qazilərə ver, pansionat olsun. Bir sürü ehtiyac olan bir şey var da. Bunu oğurlayıb tikibdilər, sahib də yoxdur. Bir də sökməyə də pul versən, sökürsən, məhv versən. Bu da o deyil. İndi bankla bağlı məsələ. Əzim, bu nə qədər vacib məsələdir. O vəsaitdən gör, nə qədər bizim dağılmış kəndlərimiz, qəsəbələrimiz, şəhərlərimiz vardır. O vəsaitdən onlarla qəsəbə salmaq mümkündür. Bu günləri bizim bankımız olurla belə bir dənə projeni ayırmaq, bilmirəm bu kimin hardan ağılına gəlibdir, o vəsaiti bura xərcləmək deyil. Mən bunu tam qətiyyən əleyhinə və hesab edirəm ki, ictimaiyyətin də narazılığını, təbii prezident də bunu yəqin ki, nəzərə alacaqdır, xüsusi göstəriş verəcəkdir. Mən sizə açıq deyim, bəzi məsələlər var ki, bu Rus qafalı bürokratlar olsun, yaxud da vətənini öz villası hesab edən, vətəninin övrətləri öz övrətlərindən başqa kimsə hesab eləməyən adamlar var ki, belə məsələlərin məşğul olurlar. Biz bu vaxtda nəhəng kişilər görürük, bir izə başçısı gəlir, şəhidi istəyir ki, yol qırağında dəfn eləsin. Və yaxud da gəlir qara mərmər əvəzində al mərmər qoymağa çalışır, qənaət elədir ki. Ona sən qənaət edirsən, burada fantastik rəqəmlə bir bina tikirsən. Mən qətiyyətlə bunu etiraz edirəm və təşəkkür edirəm ki, məsələ qaldırdınız. Fərəc bəy, bu olarmı ki, indiki məqamda cəmiyyəti qıcıqlandırmaq üçün 5-ci kolon atdığı növbəti bir addım olsun? Hətta mən ən yumşaq halım deyirəm. Yəni, təbii ki, hər versiya mümkündür. Mən bayaq söhbətində də bildirdim. Azərbaycanda ordunu yıpratmaq, hörmətdən salmaq, cəmiyyətlə orda arasında bir qırıqlıq yaratmaq, gücümüzün kiçik təqdim eləmək, özümüzə inamımızı qırmaq. Belə projeləri yenə işə salacaqlar. Müharibə qədər xatırlayın, nə qədər proyektlər var idi Azərbaycanda. Kosmopolitizmin təbliği, milli şuurun aradan aparılması, vətənçilik hissinin yox eləməsi, mütləq biz ermənilərlə jurnalistə get-gəl olmalıdır, qardaşlaşmalıyıq, o bura gəlməlidir, biz oraya getməliyik. Alınmır belə şeylər, biz hər bir olan məsələni həll elədik. Yəni, bütün üsullarla hələ bir yürüyüşlər olurdu xatırlısı, feministlərin yürüyüşləri olduğunu, müxtəlif şeylər atırdılar. Mən ifadəmə görə dönə-dönə üzüsəm, kişiləri, Azərbaycan Türk kişilərini çox cılızlaşdırmaq projesi var idi. Yəni, mən çox dərinə getmirəm yəqin ki, fikirlərimi anladınız mən. Yəni, indi yenə də bu məsələlərə əl atmaqla millətin bu duruşunu sındırmaq istəyirlər. Və bugün yaranmış o birliyi, ölkədə bir hədəflər qoyulub ki, bir artıq kompas qurulubdur, hədəf məlumdur, harb edirik. Bunu yolundan yıpratmaq məsələləri, narazılıqla yaratmaq məsələsi. Heç kimə siz deyək ki, Azərbaycan məmurlar içərisində xeyli dərəcədə İrana bağlı, Rusiyaya bağlı məmurlar vardır. At yaptı işlərini görürlər. Müharibə zamanı mən Milli Təhsil Xidmətində xüsusi minnətdarlıq edirəm ki, xeyli hərbiçilər bu artıq cəmiyyət özləri yaydılar fikirləri. Həbs olunanlar oldu ki, başqalarına işləyirdilər. Onlar 2006-cı ildə də bəzi fəsadlar törətmişdilər. Onlar isə həbs olunmasaydı başqa saat mexanizmi kimi işlədir bizim strukturlarımız, sağ olsunlar. Yəni o Milli Təhsil Xidmətimizdə, Daxişlər Nazirliyimizdə, ordumuzun o gerçək generallarımız da o adlarını artıq qaldırdılar. Generallarla lağa verilə çevirmişlər müharibə qədər. Elə də yoxsa yox. İndi hər birimiz adi bir hərbiçi yolda görürük, heç bir rütbəsi yoxdur. Səs verməyə hazırıq və bağrımıza basmağa hazırıq. Yəni, Azərbaycan cəmiyyəti özünə qayıdıbdır və belə hallar olacaqdır. Mən heç o versiyanda istisna eləmirəm ki, belə hallarla dövlətimizdə o birliyi sarsıtmaq, yeni bir etirazlar dalğası ilə bağlı olaraq da cəmiyyətin narazı kütləni
deyək ki, ayaqlandırmaq istəmək cəhdləri olsun, bu da bunun siyasi tərəfi. Fərz bəy, siz dövlət təhlükəsizlik xidmətinin əməliyyatlarından danışdınız və bildiyiniz kimi son dönəmlərdə artıq hüquq mühafizə orqanları müəyyən əməliyyatlar da keçirməyə vəzifəli şəxslər də həbs edir. Amma eyni zamanda bu şəxslərin yaxınları prokurorluq orqanlarında və ya digər dövlət strukturlarında vəzifələrə gətirir. Məsəl üçün, konkret olaraq həbs edilmiş icra başçılarının bir neçəsinin övladı prokurorluq orqanlarında növbəti bir vəzifəyə təyin olunubdur. Yəni, bunlar nədən xəbər verir? Mən sizə bilirsiniz, məsələn, mən baxıram, mən sosial şəbəkədə bu məsələdə bu sual xüsusən qoyulur, bir mənada da cavab yoxdur əslində. İndi la populist olsun, hamı bir qəbul etsin deyə mən cavab verə bilərəm ki, yox, özü bunun belə bir hadisə eləyib, heç bir qohumu da buraxmayacaq. Doğru deyil, hər kəsin özü, hər kəsin öz hərəkətinə bir cavab deyil. Birisi cinayətkar ola bilər, amma oğlu cinayətkar olmaya bilər. Doğrudan yaxşı bir mütəxəssis ola bilər. Bu, amma o başqa şeydir ki, o atasına görə bir kariyerə başladırsa, ona görə ilə çəkirlərsə, bu məsələnin başqa tərəfidir. Amma bizim işıqlı övlətlərimiz olacaqsa, dövlət özü babadır. Yetimxanalardan adamlar götürüb böyütmək. Mən onları yetimxanalar deyəndə bəlkə ifadə biraz fərqli. Onlar bizim balalarımızdır, yəni valideynlər itirmiş övlətlərdən söhbətçidir. Babalıq edib yetişdirməlidir. İşte, bilmirsən onun babası kimdir, amma yetişdirirsən. Bu gündə birisinin atası cinayət törədibsə, birinin qardaşı cinayət törədibsə, o adam işıqlı bir insandırsa, vətənpərvər bir insandırsa, millətə xidmət edirsə, məncə onun günahı yoxdur. Onu xüsusi olaraq yoxlamaq lazımdır. Amma mən Milli Məclisdə dəfələrlə qaldırmışdım ki, məsələn, dövlət işinə adamlar cəlb olunanda, gətirəndə mütləq onların bir çox kriteriyalar bərabər vətənpərvərlik məsələsində xüsusi olaraq yoxlamaq lazımdır. Bir, ikinci, əmlakçı olmalı, bəyannamanı təqdim edilməlidir. İki, yəni bu adamlar dürüst olmalıdır. Bir adam bir işdə gənc ola bilər, hələ təcrübəsiz olar. Amma o dürüstdürsə, öyrəşəcək, öyrənəcək. Amma bir çox təcrübəlidir, 5-6 diplomu var. Amma digər ki, bir, deyək ki, əyri yoldan gedən birisidirsə, onun verdiyi zərər də daha çox olacaq. Təcrübəli bir cinayətkardır bu adam. Ona görə mən fikrimi yekunlaşdırım ki, orada daha çox təyinatda fərdlərin onun atasının hesabına, o tutulanın hesabına mı adam olub gəlib, yoxsa bacarıqlı bir kadrdır, bəlkə dövlət onu göndərib, xaricdə oxutdurubdur, hazırlayıbdır, pul qoyubdur, onu yetişdirib gətirdi. Ona görə məsələləri belə baxmaq lazımdır. Yəni, birinin valiyə, birinin törətdiyi cinayətə görə onun qohumları məsuliyyət daşımalıdır. Fərz bəy, biz Azərbaycanda görürük ki, siz də qeyd etdiyiniz kimi icra başçıları öz şirkətləri ilə tikinti işləri aparır və yaxud korrupsiya əməllərinə yol verir. Bu proseslərin Qarabağda baş verilməsi üçün cəmiyyət və hökumət olaraq Azərbaycan nə etməlidir? Bunların hamısının dərsi verilməlidir. Bu başqa məsələdir. Məsələn, mən hesab edirəm ki, prezident tərəfindən də bu məsələn olaraq çox kəskin şəkildə xətt qoyulmuşdur. Ortaya bir başqa şey düşdü. Qarabağ savaşı düşdü. Düzdür, biz indi savaşın o 44 günlük mərhələsini daha çox cəmiyyət olaraq yaşadıq, gördük, müşahidə elədik. Bu savaş o işçilərdən ibarət deyil axı. Ona uzun müddət hazırlıq gedir. Bayaq sadaladı. Milli Təhlükəsizlik Xidməti təmizləmə işləri aparır, yoxluyursan. Xəritələr hazırlanır, kəşfiyyatçılar görür, A, B, V variantlar hazırlanır, müttəfiqlər. Belə olarsa nə olacaq? Bu uzun sürən bir prosesdir. Yəni, dövlət daha çox fikrini bura yönəltdi. Amma hesab edirəm ki, artıq ki, biraz sakitçi yaranıbdır. O məsələlərə çox ciddi şəkildə baxılmalıdır. Cəmiyyətdə çox aşkar bir vəziyyət yaranmalıdır. Dövlətin bir qəpinin belə kənar çıxmasına yol vermək olmalı. Bizim o qədər pul xərcləməli yerlərimiz var ki, ya. Şəhidlərimiz vardır, onların ailələri vardır, qazilərimiz vardır. Sosial təminatı, o insanları ərsiyə gətirən, böyükdən gətirən pensiyacı nənələrimiz var, babalarımız var, valideynlərimiz var, doğru mu? Yəni, biz bunlara o pulları xərcləyə bilərik. O icra başçıları elə bir mühit yaratmaq lazımdır ki, icra başçı kimdə göndərdə getməsin. Yəni, bizim gedib bu qədər maaş alacaq. Başqa yerdən bunu bir şey eləməsi mümkün deyil. Azərbaycan dövlətində əgər bu xətt qoyulacaqsa və ədalətli məhkəmələr olacaqsa, məsələ bir şey eləmək mümkündür. Yoxsa bir hakim, mən özüm bir şikayət vermişdim, birisindən təhqirləmişdə. 8 ayda adam bu yasama məhkəməsində bu məsələyə cavab verilmir. Süründürürlər. İndi mən baxıram ki, özüm özlə bunu biləkdən belirəm. Mən baxım görüm, sonun olacaq. Ciyaxı sən, əgər yeyintilər olacaqsa, icra başçıları yəni kiçik patişarlıq eləyəcəksə, məhkəmələr ədaləti qorumayacaqlarsa, bütün işi prezident tək başına eləməli deyil ki. Bu, ona görə bu adamlar cəzalandırılmalıdır. Əldə olunmuş bu birlik, bu möhtəşəm qələbə, bu yeni dönəm biz deyirik, bölgədə bir yeni reallıqlar yarandı. Ölkədə də yeni reallıqlar yarandı. Hamı yeni mühitə öyrəşməlidir. Deyək ki, məsələn, bir elan olunmayan, amma belə beynimizdə bir ümumi bir amnistiya eləyək də. Yaxşı, indiyə qədər nə oldu, oldu. Bundan sonra normal davranın. Yox, əgər bu cür olmayacaqsa, mən hesab edirəm ki, olmayacaq. Hər kəs o
səviyyədə əgər kamil olsaydı, bu şeylər baş verməzdi, yəni, təbii ki. Artıq, mən elə bilirəm, mülkəsir xidmətinin qara maskaları, maskaların gelməyə vaxtıdır. Prezidentin bu məsələdə də istilablarını çox kəsin şəkildə davam etdirmək lazımdır. Bu da bir savaşdır və cəmiyyətin ayaqda durması üçün, ədalətli bir cəmiyyət olması üçün, öz dövlətinə güvənməsi üçün və dövlətinin qulluğunda durması üçün bu çox ciddi bir amil olacaq.